şehit olursa şehitlere artık eləməlidirlər, əksinə. Artık onlara hürmet olunmalıdır. Şehit ailelerine tamamıyla artık hürmet olunmalıdır. Şimdi o, ne deyim ben buna? Bax, bəs sağlamlığını itirmiş qazilərimiz. Ailede uşaqlı olanlar da var. Bax, 250 manatdan. Hiçbir şey eləmək olan, mümkün deyil. Hiçbir şey eləmək mümkün deyil onlarla. Valla. İndiki zamanada heç bir mümkün deyil. Yok, çok azdır. Çok azdır. Bu bununla bu dakika işini eləmək olmaz. Artırmaq lazımdır. Ne deyim de başka? Artırmaq lazım. Mənim xoşuma gəlmir bu kadar. Azdır, çok azdır. Bu bununla heç nə eləmək olmaz. Bax, məsələn, eləsi var ki, ailədə uşaqlar var, az yaşlılar var, himayəsində olan ata-anası var. Yəni, bax, nə qədər məbləğ bunları verilsə daha ədalətli olar? Minimum 500. Artıq verilsə daha yaxşı olar. 1000 də verilsə, lap yaxşı olar. Amma minimum 500. İndi büdcədəki vəziyyətdən də asılıdır. Bu dəqiqə müharibə şəraitində də çətinlikdir. Amma minimum 500. Ha? 250 manatdan siz dolana bilərsiniz yok, ki. Yok, bəs yok. Mən onu sual verirəm ki, bax, bax sağlamlığı, ayağı, əli, qılçı olmayan adama 250 manat pensiya verilir. Sizcə bununla dolanmaq olar mı? Yox, yox. Olmaz. Nə fikirləşirsiniz? Nə qədər məbləğ olmalı idi? Hardasa bir 500-600 məbləğ olur. Ne kadar çok verseler elbette ki, yani bu imkanları ödeyebilir her bir kez. Yani həkimi var, yemeği var, ne bileyim, himayesinde olan uşaqlar himayesinde var. Olan uşaqlar var. Onu, yani bu meseleni deputatlar qalxızmalıdır. O halbuki o xalqın əlinlə istifadə eləyib, gəlib, çoxsu da saxta. Keçib deputat oturub işləyirlər. Ondan sonra da millət də, xalq da yadından çıxır. O qərarı da onlar orada tərtib eləyirlər xalqın ziyanına. Yəni o sualları gedin Milli Məclisin qabağında tutun, həmən deputatlara verin ki, bax, bu ədalətlidirmi siz bu qazilərə, halbuki canını bu torpaq uğrunda canını qoyan şəhidlərin ailələrinə, qazilərin ailələrinə. Nə dərəcədə düzgündür? Xahiş edirəm bunu həmən deputatlara verin. Onların öz araşdırmalarına görə özləri bilərlər də. Yəqin ki, haradasa yox. Dolanmaq olar. Olmaz. Valla bilmirəm. Bəs, niyə deyirsən suala cavab verin? Bax, bu sualımız budur. Dolanım. Eşitmişəm ki, kartlar alanda pul verirlər, hə? Valla, mən nə deyim, mən bilmirəm. Qozal, nə deyim? Dolanmaq mümkündür mü 250 manat? Belə də, belə dolanmaq lazımdır. Çox da yaxşı yox. Yenə hər nə Allah köməklər olsun verdilər, başa dönüm. Sən başa dönüm, mən qozlar var da mən. Valla o dəqiq bilmirəm valla mən. 250 manatda dolanmaq olar? O, dəqiq başımı çıxmır mən ondan o görə. Bax, sən nə qədər maaş alırsan? Məsələn, mən orada burada işləyirəm, tikinti işdə də. Hə. Arası bir 400 manat belə, 450. Dolana bilirsən onu? Belə də zəifsiz idi. Bax, bəs məsələn, sən hələ işləyirsən. Fikirləş ki, əlildir, qazidir, ayağın qılçı yoxdur. Bu məbləğ da necə dolansın? Valla, indiki zamanda başqa cür deyim. Sizdə situasiyaya baxanda görə başqa şeydir. Sizcə azdır da bu məbləğ? Bence az olmalı, bəli. Xeyr. Xeyr. Mən bir vətəndaşım, yenə xeyr. Özüm Qarabağ müharibəsi veteran olmuşam. İndiyənə kimi mən birinci Qarabağ müharibəsində iştirak eləmişəm. Nə veteranlığa veriblər mə, nə də nəyisə veriblər. Bu 30 il ərzində 2-3 dəfə də müraciət eləmişəm, xeyir olmayıbdı. Yəni ki, heç cür onlar onunla nətə dolansınlar. Bir kişi deyil, məsələn, qazi olubdur, məsələn, 4 dənə balası var və yaxud da 3 balası var. Anası qocadır, atası qocadır. Bu 300 manatda nətə dolansın? Günü 10 manat pul çür. Heç onu çörək pulu seyləmir. Bunun ən başı, bəs bunun yeməyi, içməyi və bunun kommunal xərcləri heç sıra düz deyil, kızım. Çox mən narazıyam belə şeyə. Nə qədər məbləğ versələr ədalətli olar indiki zamanıdır? Valla, ən aşağısı, ən 500 manat pul verməlidir. Ən aşağısı, aşağısını deyirəm. Çünki o canından keçibdi, qanından keçibdi, o ailəsindən, uşağından keçib gedibdi vətən uğrunda.
bizler için gelipti onlar. Ben hele fikirleşirim. Kim nize böyle helemedi? Onlar ailesinden, uşağından, elinden, obasından, bundan öteye gelipler. Belki gazi olmayadı, şehit oladı. O nece? O nece? Bes kızım. Şehit ailelerine de 300 manat verildi. 300 manattan o cür oğlu itiren, ana, o cür yoldaşını itiren kadın nece olsun? Onunla dolanabilir mi? 50 manattan. Vallahi bence 250 manattan o hiç ne eleyebilmez. İndiki zamanında eləsi var, gazilerimiz hamısı öz evinde kalmıyor. Eləsi var, kiraya da kalır. O 250 manat nedir ki? Yeri gəndi o 250 manat onun heç aylık elə baxandı kiraya pulunu təşkil eləmir. İndi millətin əksəriyyəti işsizdir. İş yerler bağlanır bir çox yerlərdə. Açıq olan yerlərdə də əmir verilib, sərəncam imzalanıb. Cənab prezidentimiz özü də geçə bilir bunu. Həm özü əmri ilə, sərəncamı ilə. İşə götürmə ləğv edilib. Hal-hazırda dayandırılıb bu karantin müddəti ilə müharibə şey dövrü ilə əlaqədar işə götürmə dayandırılıb. Ona görə o 250 manat heç nədir. Özü bizim qazilərimizin nə 250 manat. 2500 manat aylıq versə də yəni mənim fikrimcə öz şəxsi fikrimi deyirəm azdır. Çünki onlar bizim üçün bizə görə öz canlarını itiriblər. Öz canının bir parçasını, bədənin bir parçasını itiriblər. Xeyr yetməz əlbəttə ki ədalətdir. Yəni vətən uğrunda yəni qolunu itirmiş, ayağını itirmiş, yəni qazilərimiz var. Yəni bu pul məncə qane eləmir. Yəni bir çox şeylər, bəzi dövlət tərəfindən bəzi strukturlar nəzərə alaraq bir çox şeylər də olunmalıdır. Qanunlarda var amma icra eləyən yoxdur.